Salam əleyküm kanalımın izleyicileri, əziz dostlar. Bir daha sizi hoş gördük. Mən söz verdiyim kimi hər dəfə astrologiyanın nikah bölümü barəsində söhbət salmışam. Məni tanıyan dostlar, yoldaşlar bu demək olar ki maya avqust ayının 25-də 2 il bitir ki mən YouTube kanalında çıxışlarım olur mütəmadi və bunu mən bilərəkdən könüllü olaraq həvəskar bir astroloq yox bu işin bilicisi kimi insanların yanındayam ki astrologiyanın nikah bölümünü sizlərə çatdırıram. Məni izləyən insanlar, tanıyanlar, bilənlər, çox insanlar bilir ki Cərullu müəllim bu sahədə nəyə qadirdir və mən bu işdə proqramla çıxış edirəm. Yəni proqram tərtib etmişəm. Bu 30-40 illik təcrübəmdə nikah astrologiyasında kim kiminlə ailə həyatı qurmaq barəsində demək olar ki böyük bir proqramla çıxış edirəm. Bu proqram cədvəli hər bir insanın demək olar ki əlindədir və yaxud da YouTube kanalında yalnız öz ünsürünlə üç bürcdə evlən verilişində verilib, orada şifrəsi ilə hər bir adam kiminlə ailə həyatı qurmaq istəsə ora baxa bilər. Ona görə də bürclər dünyası verilişinin hər dəfə bir ayda iki veriliş mən YouTube kanalıma yerləşdirirəm. 3-4 gün bundan öncə xərçəng bürcünün xasiyyəti və sevgisi barəsində bir 15-20 dəqiqəlik söhbət etdim və anlattım ki, onlar necə bir xasiyyətə malikdirlər, sevgisi necədir, xasiyyəti necədir və nəyə qadirdirlər. İntellektual səviyyəsi barəsində danışdım. Hər bir bürcün öz gözəlliyi var, o cümlədən də xərçənglərin də öz gözəl xüsusiyyətləri var, gözəl onların davranışı, hərəkəti, savadı, qabiliyyəti var. Ancaq bunlar bu bürc altında doğulan insanlar xamilyon, dəyişkən olduğuna görə bunların həyatında problemlər demək olar ki çoxdur. Həm istər şəxsi zəmində, həm dostluqda, yoldaşlıqda, kollektivdə ya da ər-arvatlıqda xərçənglər hər adamdan dil tapa bilmirlər. Ona görə də istər qadın, istər kişi mənim bu proqram cədvəlimdən istifadə etsələr, öz xoşbəxtçiliyinə nail olarlar. Mən bunu bir ürək ağrısı ilə, bir ürək yanıltısı ilə deyirəm ki, məni yetərincə sevən insanlar var, olduqca. Demək olar ki, 88%, 12% mənə irad tutanlar və mənə gülənlər gülsünlər, eyb yoxdur. Ancaq vaxt gələcək ki, mənimlə hesablaşacaqlar ki, doğrudan da ailə həyatı quranda insan öz ünsürü ilə, öz xasiyyətində adamla ailə həyatı qurmalıdır. Bu mənim demək olar ki, ömrümün elə 3-dən 2-sini mən bu elmə həsr etmişəm. 40 ilə yaxındır ki, mən görürəm ki, insanlar nə qədər əzab əziyyət çəkirlər. Xüsusən də su ünsürlər, xərçənglər. Xərçənglərin taliyində o qədər çətin anlar yaşanır ki, mən onu bir neçə misalı da çəkə bilərəm. Ancaq vaxt məhdud olduğuna görə yenə deyirəm ki, kim mənlə sırf bu sahədə maraqlanırsa məndən görüş təşkil edə bilər ya yaxud da zəngləşə bilər ki, mən onunla oturum və onu başa salım ki, ay xərçəng bürcü, sən necə hərəkət etməlisən ki, həyatında xoşbəxtçilik və sənin övladların da xoşbəxt olsun. Ona görə də mən xərçəng bürcünü, yəni kiminlə ailə həyatı qurması barəsində indi hansı bürclə nikaha girməsindən öncə bir misal gətirirəm ki, qohum əqrəbanın içində bir qoca cütlüyü var idi. İkisi də xərçəng bürcü idi. Xanım da, elə bil ki, kişi də. Bir-biri ilə də 8 yaş fərqi ilə. Allah rəhmət eləsin, kişi dünyasını dəyişdi, 3-4 il olar. Kişininlə mən söhbət eləyəndə, mən ondan hər bir insan barəsində söhbət edirəm ki, mən bilgilərim yetərincə olsun ki, bəs dedim ki, bəs ay baba, sən bu xanımla, bu nənə ilə
neçə illərdə yaşayırsan, özdəki siz savadlı olmuşsunuz, sizin taleyinizdə o dövrün Bakı kəndlərinin birisində olub bu söhbət. Doğum tarixin də yəqin düzgündür. Dedi, düzdür, mənim atam savadlı olub, xanım da həmçinin savadlı ailədən olub, bizim doğum tariximiz düzdür. Düz olmağını mən də təsdiq edirəm ki, bunlar mehriban olmağına görə mən bilirəm ki, ikisi də xərçəng bürcü altında dünyaya gəliblər. Bu insanlar birisi 34, birisi də 42-ci il. Bunların illəri də, bürcləri də elə bir ki, 100-100 tutur. İtlə atın dostluğu, xərçəngdən xərçəngin. Dedim ki, bəs sizə bir ənənəvi sual verəcəm ki, siz necə oldu ki, bəs ailə həyatı qurdunuz? Dedi ki, mənə başqa qız alırdılar o dövrdə. Mən bu qızla hansısa bir yerdə göz-gözə olduq. Bu göz-gözə bir-birimizi elə bir ki, maqnit cazibə qüvvəsi çəkdi. Elə həmin gündən sonra biz bir il, iki il bir-birimizi axtardıq. Ona görə də mən bunu deyirəm ki, xərçənglə xərçəng, əqrəb, balıq bir-birini hansısa bir məclisdə görəndə onlarda cazibə qüvvəsi yaranır. Deməli, bunlar bu xanımı qaçırdıb daha doğrusu. Qız elə kişini qaçırdıb deyərdim də. Qız da sevgisi olmasaydı, bəs kişiyə ərə gəlməzdi. Bunlar uzun müddətdir, haradasa 60 ilə yaxın bir yerdə yaşayıblar. Dedim ki, bəs sizin aranızda inciklik cəmisi neçə saat yox, neçə dəqiqə çəkər? Dedi ki, cəmisi 12 dəqiqə. Düz deyir o kişi. Ona görə də bürcü düz gələn adamlar cəmisi 3 saatdan barışırlar. Bu xanım bu xanıma Bakı şəhərində hələ 50-60-cı illərdə o vaxtı kino teatrlarda Hind filmləri zadı gedərdi. Yəni telekanallar, televizor zadı yox idi. O deyir ki, biz deyir, elə bir Hind filmi olmasın ki, biz ona gedib baxmayaq. Yəni o Hindistan məhəbbəti kimi bunlar bir-birini tamamlayıblar, seviblər, sevişiblər. Mən kənd evində həyətdə oturmuşduq. Dedim ki, bəs siz bu dəqiqə o xanımı çağırsaz, o boyda cəmaatın içindən, o sizin səsinizə neçə saniyəyə, neçə dəqiqəyə cavab verər? Deyək ki, bir saniyəyə. Elə də oldu. Xanımın adını elə harayladı. Bir də gördüm, xanım qaçaraqdan gəldi, can, can. Mən doğrudan da sevindim ki, doğrudan da bildim ki, həqiqətən də su ünsürlər nə qədər bir-birini boşluğunu doldurur, tamamlayırlar. Yəni, bunların bir-birinə sevgisi gör dünyasına qədərdir. Hətta axır 2 il xəstə düşdü, o qadın onun başının üstündə oldu və dünyadan köçmələrinə görə çox heyfsiləndilər ki, bəs biz gələk, yenə biz yaşayaydıq. Mən ona misal çəkməkdə məqsədim odur ki, bugün xərçəng bürcləri sizə təvəqqi edirəm, sizə bilənlərə deyirəm, valideynlərə deyirəm, öz övladlarınız əgər su ünsürlüdürsə, xərçəng əqrəb balıqdırsa, nigaha girəndə onları öz başına buraxmayın ki, get sən kim istəsən al. Gedib başqa bir bürc olacaq, hava ünsürlü, od ünsürlü, o yana bilər. Ona görə də xərçəng bürcü birinci növbədə öz arzusuna, istəyinə fundament deyirlər. Bu özəlini, ailənin özəlini qoymaqdan ötürü birinci növbədə xərçəng bürcündən nigaha girməlidirlər. Ola bilər deyək ki, mən xərçəng bürcünü hardan tapım? Sən 10 dənə, 15 dənə xərçəngdən birini tapa bilmirsən, sən zəif adamsan. Xərçəng tapa bilmirsən, su ünsürlü olan balıqla ailə həyatı qur, əqrəblə qur. Mən indiyə kimi bu uzun illik təcrübəmə görə mən elə normal cütlükdə su ünsürlərinin boşananını, ayrı düşəni və uşaqlarının yetim qalanını görməmişəm. Bundan gözəl misal, Cərullah müəllim deyirlər ki, çox danışır, çox deyir. Mən yenə yada salıram ki, ay məni qulaq asanlar, bir ildən, iki ildən bu veriliş ola bilsin ki, uzun illər YouTube kanalımda qaldı. Mən bunu 99-cu ildə bu cədvəli tərtib etmişəm. Xərçəng bürcünün xərçəng bürcünə nigahı 100%, xərçəng bürcünün nigahı əqrəblə 100%, balıqla 100%-dir. Eybi yoxdur, illər düz gəlməsə də olar. Ancaq il uyğunluğudakı 4, 8, 12 yaş fərqi olanda bu Hindistan məhəbbətinə bərabər olur. Hətta 4 yaş böyük, kiçik, ərən olsun, kiçik qadın olsun, böyük olanda yenə uğurludur. İndi illərə fikir vermək lazım deyil, yoxsa insanlar bugün gözəlliyi axtarırlar, bugün var dövlət axtarırlar. Bunlar hamı səhv, yanlış fikirlərdir. Bu mənim ideyamdır. Bugünkü gündə mən bu fikirlə, bu əqidə ilə ömrümün axırına qədər
her bir bürcdə olan insanı, öz millətimi, öz müsəlman dünyamdakı bu çıxışlarımı davam etdirəcəm. Ona görə də mən dünyanın çox ölkələrində olmuşam, Türkiyədən tutmuş, Orta Asiya ölkələrində. Mən özümə bu sahədə rəqib axtarıram ki, gəlsin, görüşsün, söhbət eləyək, o məni utsun, mən ona razıyam. Ancaq haradasa mən də bugün bu 10 il, 20 il bundan qabağa çıxmalıydım, bu cədvəli mən ortaya çıxarmalıydım. Haradasa 50 min, 100 min, 200 min insan bugün taleyə uğursuz oldu. Ancaq bugündən etibarla, yenə deyirəm ki, xərçənglərə mən bunu aid edirəm ki, hər bir insan öz ünsürü ilə və özünü əvəz edən torpaq ünsürlüyü ilə, əgər su ünsürlüyü tapa bilmirsə, torpaq ünsürlüyü ilə nikaha girsin, dostluq etsin, yoldaşlıq etsin. Sevgi ancaq bu ünsürlərdən yaranır. Sevgi yalancı sevgidir. Bugün sevənlərin 50 yox, 75% yalandan sevir. Harada gözəl qız var, deyir, sevirəm, mənim ilk sevgimdir. Axı, o səni sevmir, axı, sən o necə ilk sevgin ola bilər? Sevgi qarşılıqlı olur. 7 gün ərzində əgər qızın gözəlliyi səni qanə etməsən də, 7 günün başına görürsən ki, doğrudan da bunun daxili dünyası nə qədər gözəldir və sevginin gözü kordur. Sevən sevən qədrini bilir. İnsan tək, yenə deyirəm ki, mənfi və müsbət gecə gündüzdən ibarətdir. İnsan tək gündüz dünyasını yaşamır ki, insanın gecə dünyası da var. Təkliyi var, tənhalığı var, bunun ildırımı var, bunun soyuğu var, çovğunu var, bunun qısa qapanması var, bunun sevgisi var, sevgi oyunları var. Bunun hər birini mən müfəssəl insanlara dəfələrlə çatdırmışam və məndən də razılıq edirlər ki, Cərlı müəllim, nəyi var, elə düzünü deyirsən. Əgər mənə irad tutan varsa ki, yox, olur bir neçə nəfər ki, mən xərçəng bürcüyəm, xərçəng bürcüyünə yaşıram, biz ailəmiz dağılıb, nə bilim, əqrəblə. Bu birinci, bunların nikahı düzgün olmayıb. Nəyə görə? Onların doğum tarixində birindən doğum tarixi, şahadətnamə düzgün olmayıb. Bu 100%-dir. Əgər xərçəng bürcü, xərçəng bürcü ilə ayrılırsa, deməli bunun birisində şikəstliyi var. Əqli şikəstliyi özdə. Mən normal cütlükdən söhbət edirəm. Ona görə də bütün bürclər haqqında müfəssəl mən çıxışlarım olub, qoç bürcü haqqında, buğa bürcündə haqqında, əkizlər bürcü haqqında, indi növbə çatıb xərçəngə. Gələn verilişimiz şahanə bir əsər olacaq. Ona görə ki, heç kim qıskanmasın, ailələrində şir bürcü var, o dönsürlü. Şir bürcü haqqında mən onun xasiyyəti, onun sevgisi, bir də ki, kiminlə ailəti qurması barəsində yenə çıxış edəcəm. Ona görə də şir bürcü o dönsürlü olduğu kimi, qoç bürcü kimi onun da həyatı uğurludur. Yəni, doğulanda bu insanlar naxışlı, qismətli doğulurlar, o dönsürürlər. Ancaq hamısı yox. Burada tərbiyə də rol oynayır, burada savad da rol oynayır, burada bu elmdən bilmək də, dindarlıq da rol oynayır. Ancaq onların da içində 25%-i əstağfurullah, belə köbut çıxır, zay məhsulları da var. Ya bu dünya standartlarına uyğun söhbətdir. Mən bir adamdan danışmıram ki, ancaq obşi balansda alidən adiyə gedir. Bəli, doğum tarixi martın 21-dən martın 20-sinə kimi olan əhatədə 365 gün 6 saatdan olan söhbəti mən ortaya gətirirəm. Bu xırdalıqları eləmişəm, eləyirəm və əqidəli, savadlı insanlar məni düşünən, hətta əqrəb bürcləri dostlarım var Mars planetində olan istir qadın kişi. Onlar deyir, Cərlə mənim, sən bunun çox gözəl xırdalıqlarını eləyirsən, halaldır. Nəyə görə ki, mənim kimi əqidə məsləkdaşı olan adamları görəndə sevinirəm. Mən istəyirəm ki, Respublikamızda bu elmin gözəlliyi üzə çıxsın. Biz nəyə görə məğlub duruma düşməliyik? Mən keçən dəfə 4 gün bundan qabaqki verilişdə yenə astrologiyanın elmlərə təsiri, istəyir incəsənətə, istəyir nə bilim, riyaziyyata, nə bilim, bugünlərim idman sahəsində astrologiyanın olmaması bizi məğlub duruma gətirdi. Mən o gün çıxışımda da dedim ki, bəli, mən futbol əvəzkarıyam, idmanı sevirəm, idmanın bütün növlərini sevirəm. Özümdəki velosiped sürmək üzrə Azərbaycan çempionuyam. Allah qoysa 65 yaşında Şuşa istiqamətində
geleceğim. O çekilişim de olacak, göreceksiniz. Futbolu o derecede severim ki ben bugünlerim Azerbaycan'da futbolun olmamasına üre ağrısından yanaşırım. Neye göre ki? Astrolojiyi bilmediklerine göre Müslüman dünyası pis güne kalıp. O günlerim Türk dünyamızın şah eseri, Türkiye'miz İtalya'ya biabırcasına mağlup oldu. Bunun sebebini ben bilirim desem gülecekler. Bunun sebebi astrolojinin olmamasıdır. Hristiyan dünyasında var. En belkiden Japonya bugünlerim 240 ülke arasında 15-20. yerdedir. Hala o birinciliğe düşebilmir. Ancak İspanya'da, İtalya'da bizi mağlup etti. Hatta ahırıncı dünya çempiyonu Fransa Moskva'da 2018. dünya çempiyonu oldu. Bunun sebebini ben bilirim yok. Ben bilirim ki bunlar trenerleri, bunların baş bilenleri, bunların hendeverinde olan mütexessisler komandayla bir yerde psikologlar gelirler orada. Bəli, mənim kimi Cərulu müəllim kimi astroloq gedir. Mən bugünlərim öz komandamın heyətində trenerlə söhbətim olsa İngiltərəyə uçsam ən azından orada bir xal gətirərəm. Heç bir xal gətirməsəm də acı məğlubiyyətlə üzləşmərik. 5, 6, 7 nonla. Başa baş döyüşərik. Türkiye İtalya'nın hiç başa baş da döyüşe bilmedi. Neye göre? Ona göre ki hafta arzında insanların uğurlu uğursuz günleri var. Oyuncuların uğursuz, iki tane oyuncu uğursuz günde ortaya çıkırsa ya onu vurup ayağını kırırlar ya oynayabilir. Öyle oynadı mağlup olurlar. Ancak ben fikir vermişim ki Danlılar görseler ki Fransa kimi komanda treneri Deschamps neçe defa dünya çempiyonu hamısı gelip 5'liğe 6'lığa düşürler. Bu hamısı astrologiyanın bilmemeklerdi. Yani bu söhbətin hiç yeri de yok idi ben dedim ve ürək ağrısıyla. Yani bugünlerim Türkiye'miz futbolu keçen estağfurullah 16'sında oynayıp yine oynayacak aynı 20'sinde de ben ona uğurlar arzuluyorum ki bizim trenerlerimiz de bu elimden behrelensin, bilgili olsunlar ve hayatta her şeyin helli var. Adi tenliğin açmaqdan ötürü düstur açmaq lazımdır. Astrologiyanın olmaması Müslüman dünyasında çok biabırçı bir fəsadlara getirip çıxarır ve nikah uğursuzluğu bizim futboldan da faciəli günlerimizi yaşadır. Ona göre ki er arvat 7 yıl, 5 yıl, 3 yıl sevip evlenirler, nikah uğursuzluğuna uygun gelirler. Deyir, yok bu bürcdən deyil. Bürcdəndir, bəs nedendir? Xasiyyət uygun gelmir, tamamlamır. Bunlar birbirinin nəfəsi hoş gelmir. Birbirinin sözünü yemir, udmur. Bak bundandır da. Ona göre de ben yine xərçənglərə üzümü tutup deyirəm ki, yine nikahınız uğurlu olmaqdan ötürü harda xərçəng bürcü var, 24 yaşından keçmiş kızı kaçırılabilirsiniz. 28 yaşından sonra kalan oğlanlar gözünüzü kıpın, gelin bir tane xərçəng, əqrəb, balıqla nikaha girin. Olmasa yine deyirəm ki, torpaq ünsürlü. Buğa bürcü, kız bürcü, oğlak bürcünüzü hem özünüzde dost, ata, kardeş seçebilirsiniz. Ona göre ki torba unsurlar müsbet enerjili olduklarına göre xərçəngin işine yarayır. Balığın, əqrəbin işine torpaq unsurlar həmişə rəvac verirler. Ve buna göre de her şey 50'nin 50'yedir. 6 tane güclü bürc, 6 tane, 4 tane unsurun ikisi güclü, ikisi zayıf olur. Belə olmasa harmoniya pozular ve İnsanların kıskançlığı, mənə olan iradlarını özlerinin yanlarında saxlasınlar. Mən danışanda seçkintilik fərq koymuram. Mən insan taleyinin 40 il tədqiqatçısı olarak insanlar üzerinde gördüğüm neticelere, qənaətə gəlib mən bu söhbəti ortaya atmışam. Ve yine deyirəm ki, benim programım, bir tane programım bunu dəfələrlə göstermişim. Bu nikah. Uğurlu nikahın reseptidir. 72 uğurlu nikaha girmek isteyenin. Bu da ki gelen verilişlerimizde Allah koysa insan talihinde uğurlu uğursuz ruzulu doğulmanın cedvelidir. İnsan var birinci yerdedir. İnsan var 144. yerdedir. Ona göre de bir ailede olsalar da deveyle filin fergi var. Ona göre de terbiye de alsa ne de alsa xərçəng, əqrəb, balığın talihinde uğursuzluklar çok olur. 75%. 65%. Ancak o ünsürlerin talihinde 65-75 hatta 85% uğurlu bir ömür yaşıyorlar. Ona göre de ben sizinle ayrılırım. Telefon nömrəm de var. Benim fevralın 7'sinden kanalım, YouTube kanalım öz işini görür.
Mən hər ay 3-4 veriliş ora yerləşdirirəm. Vaxt olacaq ki, demək olar ki, 2 gündən bir mən ora veriliş yerləşdirəcəm və cəmiyyətimizlə, insanlarla birbaşa canlı çıxışlarım olacaq, sual-cavab. Və indi yaydı, hələ pandemiyadan əl çəkmişik, biraz azadlığa qovuşmuşuq, insanlar istirahətdədir, rayonlardadır. Yəqin ki, mənim çıxışlarım sentyabrdan sonra, oktyabrda ana kanallarımızda mənim çıxışlarım olmalıdır. Sosiyologlarla görüşməliyəm. Mən özümü heç də böyük hesab etmirəm bu sahədə. Sadəcə deyirəm ki, mənə bu sahədə kim qulaq asırsa, telefon açsın, mənə kömək olsun. Mənim bilmədiklərimi də mənə yönəltsin ki, mən də artırım. Və mənim tələbələrim də mənə fəxr edir və məni həmişə məcbur ediblər ki, Carılı mənim çıx sözü dinən. Mən biraz da həvəsli olmağımın səbəbi odur ki, xaricdən, hər yerdən bu adekvat, bu cədvəllərimin əsasında mənə deyirlər ki, Carılı mənim bu proqram çox gözəl alınıbdır səndə. Həqiqətən də sən hələ kursunu artırmalısan və yenidən bu elmin davamını gətirməlisən. Bir daha xərçənglər sizə uğurlar arzulayıram. Siz məndən inciməyin, siz gözəl dost, yoldaş, qardaş və astrologiya həvəskarlarsınız. Yaxşı tərbiyə almış xərçəngə, əqrəbə, balığa belə can qurban. Məni həmişə günahlandırırlar ki, sən fərqləndirirsən bürcləri, yəni birini yaxşı deyirsən. Bunu mən kəşf eləməmişəm. Mən sadəcə bu elmin elə bir aparıcı motivi, mən bu elmin, astrologiyanın bir xırda bir müəllimiyəm balaca. Yəni bu elin mənə hofufdu canıma, təcrübədə görüb götürmüşəm və hər bir insanla da müsahibə verməyə və mübahisə etməyə hazıram. Mən onsuz da yenə deyirəm ki, Azərbaycanın qələbəsi 28 ilin başına gəldisə, bizim də qələbəmiz gələcək. Azərbaycanımız müsəlman dövlətləri arasında nikah söhbətini ortaya atanların birincisi olacaq. Ona görə də mən 2 il bundan qabağa bu cədvəli öz beynimin məhsuludur. Çıxartmışam ortaya və iddialı danışıram. İndi görək harda qırılar qırılar. Ancaq mən bilirəm ki, bu həqiqətdir. Bu elm elmlərin gözüdür, gözəlidir. Bu elmi sevməyə çağırıram sizi. Gələn verilişlərdə görüşərik. Şir bürcü haqqında verilişimiz gələn ay baş tutacaq, Allah qoysa.